Hər vaxtınız xeyirli olsun. Hər birinizi salamlayıram. Bugün çox yumuşaq, ləzzətli şəkərbura reseptini sizinlə bölüşürəm. Keçək hazırlanma qaydasına. Ələdiyim 3 dolu stəkan unun üzərinə otaq temperaturunda yumuşalmış 150 qram çərə yağını əlavə edib un maçalına gətirirəm. Bir ədəd yumurtanı, 200 qram xamanı, çay qaşığı ucunda quru mayanı da əlavə edirəm. Bir yemək qaşığı şəkər tozu, bir az duz əlavə edirəm, bərk xəmir yoğururam. Xəmir bir yerə yığılandan sonra dəzgaha qoyuram. Əlimlə 3-5 dəqiqə yoğururam. Şəkərburu xəmirini biraz çox yoğurmaq lazımdır. Hazır olan xəmirin üzərini örtürəm. 20-25 dəqiqə dincə qoyuram. Soyuducuda gözlətmək olmaz. Daha sonra xəmiri hissələrə bölürəm. Verdiyim reseptlə 21-22 ədəd şəkər bura alınır. Xəmiri kündələyəndən sonra üzərini mütləq örtmək lazımdır ki, xəmir qurumasın. İlk kündələdiyim xəmirdən başlayıram, biraz yayıram. Üz qram üyüdülmüş fındığın üzərinə 1 stəkan şəkər tozu, biraz da hil əlavə edib içsiz hazırlamışam. İndi isə yaydığım hər bir xəmirin arasına şəkər bürçliyindən əlavə edirəm, qıraqlarını bükürəm.
Şəkər buraları bəzəyəndən sonra soba listinə qoyuram. Üstü açıq vəziyyətdə 15-20 dəqiqə gözləyirəm ki, üstü qurusun. Bişəndə bəzəyi itməsin. Daha sonra şəkər buraların üzərinə iynə ilə 4-5 yerdən vururam ki, bişəndə içində boşluq qalmasın. Şəkər buralar öncədən isidilmiş 145 dərəcəli sobada 10-12 dəqiqə hazır olur. Şəkər buralar bişdi, hazır oldu. Yumuşaq, çox gövrək, çox ləzzətli alındı. Bugünlük bu qədər. Yeni videolarda görüşmək üzrə. Hələlik.